Salam Əziz Xəbər kanalının, eləcə də Atif Sarkanlı TikTok səhifəsinin izləyiciləri sizi Bakıdan, İçəri şəhərin qarşısından salamlayıram. Bugün 26 oktyabr 2024-cü il yağışlı bir havada sizi salamlayıram. Deməli sabahdan, yəni 27 oktyabrdan bax bu əraziyə giriş, həm içəri şəhərə giriş, həm də aşağıda o sol tərəfə Əzizəliyev küçəsində giriş məhdudlaşdırılacaq. Demək olar ki, bağlanacaq. Bağlanacaq. Artıq burada belə avtomobilləri görmək mümkün olmayacaq. Burada deməli yalnız bura turist avtobusları işləyəcək bu əraziyə. Burada minib düşmə məntəqəsi yaradılacaq. Bu yuxarıdan bu İstiqlaliyyət küçəsi və Azərbaycan prospektinin birləşdiyi yerdən bura giriş, yəni aşağıya doğru giriş məhdudlaşdırılacaq. Məhdudlaşdırılacaq ona görə ki, yəqin ki burada bir neçə dövlət qurumu var. Onların işçilərinə icazə verilir. Məsələn, Konstitusiya Məhkəməsi var. Eyni zamanda da burada Həmkarlar İttifaqlarının Konfederasiyasının binası var. Yəqin ki, bunların avtomobillərinə icazə veriləcək. Və ya bir də turist avtobuslarının girişinə, bax, buradan gəlişinə icazə veriləcək. Burada artıq sabahdan nə avtomobillərin belə hərəkətini, yəqin ki burada avtomobillərin belə saxlanmasını da görmək olmayacaq. Amma burada parkinqlər var. Burada gördüyünüz kimi bu ərazilərdə parkinqlər var. Parklanma zonası yaradıblar. İndi bunun yığışdırılıb, yığışdırılmayacağı hələlik bilinmir. Bax, yuxarıdan o İstiqlaliyyət küçəsindən hərəkət edən avtomobillər yalnız yuxarıdan gələndə sol tərəfə doğru hərəkət edə biləcəklər və aşağı doğru hərəkət mümkün olmayacaq. Deməli, burada turist avtobusu işləyəcək. Burada minib düşəcək istənilən turist burada içəri şəhərə daxil olacaq. Eyni zamanda da burada Tarqov tərəfə Nizami küçəsinə daxil ola biləcək. Bəs içəri şəhərin sakinləri necə hərəkətli necə olacaq? Deməli, yayılan məlumata görə İçəri şəhərin sakinləri, burada bilirsiniz ki diplomatik korpusun nümayəndələri var, səfirliklər var. Eyni zamanda da içəridə işləyən kafe, restoran və digər ictimai yaşam məsələləri var. Onların girişinə, avtomobillə girişinə icazə veriləcək. Eyni zamanda da xüsusən də operativ nəqliyyat vasitələri, o cümlədən təcili yardım, kommunal xidmətlər müəssisələrinin avtomobilləri və digər operativ nəqliyyat vasitələrinin girişinə icazə verilir, amma burdan yox. Burdan onlar keçə bilməyəcək, onlar Neftçilər prospektindən keçə biləcək. Burdan avtomobillərin həm içəri şəhərə dediyim kimi, həm də sola doğru, aşağı doğru Əzizəliyev küçəsinə avtomobillərin girişinə icazə verilməyəcək. İstiqlaliyyət küçəsindən aşağı doğru hərəkət edən avtomobillər sabahdan etibarən bax burdan düz deyil, aşağı içəri şəhər girişinə tərəf deyil, sol tərəfə dönəcəklər. Bax, burada avtomobillər yolun sağında, solunda avtomobillər park edilib. Eyni zamanda da burada parklanma zonası var. Burada gördüyünüz kimi parklanma zonası var. İçəri şəhərə gedən yolun üzərində üz aşağı bu sağ sol parklanma zonasıdır. Amma sabahdan bilmək olmur ki, bu parklanma zonası ləğv ediləcək yoxsa yox. Əgər parklanma zonası da ləğv olunmasa, deməli bura nəqliyyat vasitələrinin hərəkətinə yenə çətinlik yaranacaq. Mən az parkinqin nümayəndəsi var burada. Parklanmaya nəzarət edilər. Onlardan soruşdum. Onlar dedilər ki, parklanmanın ləğv olunub olmayacağı barədə məlumat yoxdur. Əgər yoxsa, yəqin ki, parklanma ləğv olunmayacaq. Yəni bu
Dediğim kime helalleş edilmiyor. Ben mal olarak kalır. Avtomobillerin girişi yoktur. Abonacılar, yarın ki sabah bu şeye değişecek. Buradan Çarşehir tarafı gelen avtomobillerin bu Əzdəriyyə küçəsinə qadağa qoyulur. Artık buradan keçmək mümkün olmayacak. Bura Əzdəliyə küçəsidir. Gördüyünüz kimi sağ tərəfdə, sol tərəfdə maşınlar saxlayıb. O Çarşehir tərəfindən Əzdəliyə küçəsinə düşən yoldur. Burada da parkovka var. Parklanma zonası yaradılıb, amma bilmək olmur kim bunlar ləğv olunacaq yoxsa yox. Deyilənə görə, rəsmi məlumata görə burada yalnız piyadalar, velosiped və ya skuter üçün icazə veriləcək. Hələlik ilkin məlumat verədi. Bu sabah deyilənə görə burada maşın, avtomobil görmək olmayacaq. İş orasında ki, bu yolun sağ, sol tərəfləri hamısı ticarət məntəqələrdir, ictimai yaşayış obyektləridir. Bura gələn avtomobillər, yəni mal gətirən avtomobilləri daxil olmasına icazə verilməyəcəyi bilinmir. Əzdəliyə küçəsindən Neftçilər prospektinə düşən yoldur. Yəqin Çarşəhərə giriş bu yol deyirlər. Sabahdan, yəni oktyabrın 27-sindən bu şlaqbaumla keçərək İçəri şəhərə avtomobillərin girişinə icazə veriləcək. Bu şlaqbaum. Burası İçəri şəhərdir, içərisidir. Burada bəzi nəqliyyat vasitələri içəridə var. Bugün İçəri şəhərinin 26 oktyabrda İçəri şəhərinin küçələrində belə nəqliyyat vasitələrini görmək mümkündür. Yəni küçələrdə, kənar küçələrin yolun bir kənarında saxlayıblar. Sabahdan indi bunların burada olub olmayacağı bilinmir. Deyilənə görə yalnız sakinlər, bir də bəzi xüsusi nəqliyyat vasitələri girişinə icazə veriləcək. İçəri şəhərin bütün küçələrində demək olar ki, belə nəqliyyat vasitələri görmək mümkündür.